Bugün gecədən başlayır təkbirlər. Nə deməkdir təkbir? Yəni bayram gecəsindən ta bayram namazına qədər. Artıq günəş batdı. Allahu Ekber, Allahu Ekber. Allahu Ekber, Allahu Ekber. La ilahe illallah və lillahil hamd. Çünki nə deməkdir? Allah sən böyüksən. Allah'a bir uca tutmaq lazım bu günlərdə, bu gecədə. Yəni Allahu Ekber, Allahu Ekber 2 dəfə deyirsən, çox da deyə bilərsən. Allahu Ekber, Allahu Ekber, la ilahe illallah, Allahu Ekber, Allahu Ekber və lillahil hamd. Bu zikir günəş batandan bayram gecəsi, yəni orucu açdıq, ta bayram namazı qılınana qədər bu zikri çoxaltmaq lazımdır. Evdə, yol gedərkən, sahabələr hətta bazara gedərdilər, təkbirlə səsini qaldırardılar ki, insanları xatırlasınlar deyə. Çünki bazarda olanların başı qarışıq olur alış-verişə. Səsi qaldırıb deyərdilər ki, Allahu Ekber, Allahu Ekber, la ilahe illallah, Allahu Ekber, Allahu Ekber və lillahil hamd. İnsanlar neynəsinə təkbir gətirsinlər.